Bakı Sağlamlıq Mərkəzindən dəvətli uzman invaziv kardiyolog Fuad Səmədov ürəkdə yaranan qapaq problemlərindən danışacaq. Hansı hallarda vəziyyət kritikdir və xəstəyə invaziv müdaxilələr olunmalıdır? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardiyolog Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, Fuad doktor artıq studiyamızda əyləşib. Bugün biz ürəklə qapaq xəstəliklərini lanostan da dinlədiniz, müzakirə edəcəyik bərabər. Bakı Sağlamlıq Mərkəzindən dəvətli Bakı Sağlamlıq Mərkəzinin ürək mərkəzi. Bilirsiniz, keçin dəfə də biz bu haqda ətraflı bəhs etmişdik. Kifayət qədər çox böyük uğurlara malik bir mərkəzdir. Bu mərkəzdən dəvətli invaziv kardiyoloq, həkim kardiyoloq Fuad Səmədov studiyamızda əyləşibdir. Salam. Salam. Xoş gəlmisiniz. Xoş gəldim. Fuad doktor, təşəkkür edirəm, dəvətimizi qəbul edib iştirak edirsiniz. Bugün biz çox önəmli mövzunu bərabər müzakirə edəcəyik. Ürəkdə qapaq xəstəliklərlə danışacaq. Öncə gəlin başlayaq ki, qapaq xəstəlikləri dedikdə hansı xəstəliklərdən söhbət gedir və ya hansı xəstəliklərin ağırlaşmalarından söhbət gedə bilər? Yəni, səbəblər nələrdir? Bundan bəhs edəcəyik, sonra axarı boyunca şikayətlərdən bəhs edəcəyik. Diqqətli olun. Mən təşəkkür edirəm dəvətiniz üçün. Təbii ki, qapaq xəstəlikləri bugün Azərbaycanda bir çox, məsələn, ürəyin infarktı qədər, damar xəstəlikləri qədər çox da bilinmir və açıqcası bu mövzunun müzakirəsini əsas seçməyimizdə məqsəd də millətdə, xalqımızda yetərincə o istiqamətdə bir maarifləndirici addım kimi seçmişik. Bildiyimiz kimi ürəkdə 4 qapaq var. Bu qapaqların ikisi ürəyin sol tərəfində, ikisi sağ tərəfində yerləşir və bu qapaqlar ürəkdə bəlkə də ən önəmli quruluşlardan birisidir. Təbii ki, bu quruluşlar zaman ərzində daim, hər gün və dəqiqədə ən az 70 dəfə işlədiyi təqdirdə uzun müddət, illər ərzində təbii ki, sıradan çıxmağa başlayır. Və sıradan çıxınca da adətən ilkin şikayətlər olaraq ümumi şikayətlər, yorğunluq, halsızlıq, tənginəfəslik kimi şikayətlər yol açdığı üçün və adətən də müəyyən bir 50-55 yaşından sonra bu şikayətlər olduğu üçün bir çox hallarda təbii ki, pasientlərimiz bunu əsassız bir şəkildə yaşla əlaqələndirir və lazımı şəkildə bu problemə düzgün yanaşmağa belə deyim, fürsət olmur. Təbii ki, bu problemlər illada yaşlılarda mı olur? Xeyr, təbii ki, biz uşaq kardioloqu olmasaq da anadan gəlmə qapaq problemləri var, hansı ki yeniyetmə dövründə və ondan sonra özünü göstərə bilir. İstənilən yaş qrupunda qapaq xəstələri təbii ki ortaya çıxa bilir. Səbəblərdən bəhs edək, hansı səbəblərə bağlıdır? Əlbəttə səbəblər çoxdur, kifayət qədər çoxdur, amma daha çox sizin elə praktik fəaliyyətinizə əsaslanaraq, çalışdığınız bir mərkəzin fəaliyyətinə əsaslanaraq, statistik olaraq müraciətlər hansı səbəbdəndir? Bütün dünyada cəmiyyət yaşlandıqca, təbii ki, az öncə vurguladığım məqam ki, illərcə o qapaq işlədikcə, kirəcləşərək, daha çox degenerativ dediyimiz zaman ərzində həmin o toxumanın sıradan çıxması ilə əlaqəli baş verir ki, inşallah cəmiyyətimizdə də yaşama müddəti uzandıqca, sağ qalma müddəti uzandıqca, təbii ki, bu problemlərin sayı da gözlənilən bir haldır ki, artacaq. Məsələn, inkişaf eləmiş cəmiyyətlərdə artıq 70 yaş üzəri demək olar ki, bir 15% əhalidə qapağında ciddi problemlər var. Bunlar tamamən o qapağın hardasa istifadə müddətinin belə deyək də demək mümkündürsə bitməsi ilə əlaqəli baş verən kirəcləşmə, toxumanın artıq tab gətirə bilməməsi nəticəsində baş verir. İkinci, daha sıx gördüyümüz amma xoş bir haldır ki, getdikcə sayı azalan revmatizm nəticəsində qapaqlarda zədələnmələr ki, bunlar zamanında məsələn, bir 20 il öncəsində də aparılmış xüsusi antibiotik və s. müalicələrin hesabına revmatizmə qarşı artıq bugün çox az hallarda getdikcə bunu görürük. Digər bir halda özəlliklə cavan xanımlarda və cavan bəylərdə gördüyümüz, hamısının bildiyimiz prolaps adına artıq sıradan bir əhalinin belə təbii ki aşina olduğu prolaps problemləri var ki, qapaqda bunlar da digər səbəblərdən birisidir. Bundan başqa aort qapaq
1-2-3 taylı olur. Ama bazen anadan gelme olarak 2 taylı olabilir ki, bikuspid qapağı dediğimiz. Bu da qapağ, aort qapağı ilə əlaqəli ən sıx rast gəlinən problemlərdən birisi, səbəblər olaraq. Bu səbəblər bir çox insanda ola bilsin ki, var elə bizi izləyirsiniz, amma bilmirsiniz ki, bu ürək qapaqlarına bağlı olan səbəblərdir. Çünki bəzi şikayətlər var. Siz sadəcə səsləndiyi zaman nə problemin var, mütləq şikayətlərinizi dilə gətirirsiniz. Bax, bu kimi şikayətlərim var. Elə isə diqqətli olun. Qapaq xəstəlikləri zamanı rast gəlinən şikayətlər hansılardır? Ən çox rast gəlinən şikayət əslində fiziki gücdə azalma. Bunu bəzən xəstələrimizə soruşarkən bir il öncəsi ilə müqayisədə görə bildiyi işləri hal-hazırda görərkən hansısa bir tez yorulduğunu mu deyim, təngi nəfəsli mi deyim, hiss eləyib eləməməyi soruşuruq ki, ən önəmli bəlkə də şikayətlərdən birisi budur. Və təbii ki, bu şikayətdən yapışaraq bir qapaq xəstəliyinin gəlib çıxmaq üçün bir pasiyentin təbii ki, ilk növbədə özünü tanımağa, orqanizminə bələd olmağı şərtdir ki, məsələn, əvvəl 4 mərtəbəni daha rahat qalxa bilirdim, üstündən 6 ay keçib, 1 il keçib, mən artıq 2-ci mərtəbədə təngi nəfəs oluram. Bu, təbii ki, bütün hallarda qapaq xəstəliyi mənasına gəlmir. Yəni, buradan veriləcək mesaj o istiqamətdə də getməməlidir ki, bəli, artıq 2 mərtəbədə təngi nəfəs oluramsa qapaq problemi var. Xeyr, amma ən azından bunun səbəbləri arasında qapaq xəstəlikləri də var. İkincisi, özəlliklə aort qapağının daralması nəticəsində döş qəfəsində ağrı şikayətləri ola bilər, hətta bayılma epizodları ola bilər ki, bu da daha çox fiziki hərəkət zamanı, fiziki yükə məruz qaldığı təqdirdə baş verən bayılmalardır. Bundan əlavə döyüntü, ürək döyünmə şikayətləri baş verə bilər və az öncə bəhs elədiyim heç bir spesifikliyi olmayan tez yorulma, halsızlıq şikayətləri daha sıx hallarda rast gəlinir. Və əlbəttə diaqnostikası burada çox önəmlidir. Bax, bu şikayətləri olan insanlar təngi nəfəsliklə bağlı, baş dönməsi ilə bağlı, fiziki aktivlik zamanı bu şikayətləriniz daha da bariz hala gəlirsə, o zaman mütləq şəkildə müraciət etməlisiniz. Düzdür, çox gözəl vurğuladınız ki, illaki bir təngi nəfəslik varsa, orada mütləq qapaq xəstəliyi axtarmaq lazımdır. Çünki ola bilsin ki, ürək çatışmazlığı xəstəsidir, şəkərli diabetdən əziyyət çəkir, bəlkə də bir çox insan infarkt keçirib, heç onun fərqində belə deyil və s. Əslində bunlar da elə qapaq çatışmazlığı yaradan səbəblərdir deyə düşünürəm. Amma hər halda bir diaqnostika ehtiyac var, bir müayinəyə ehtiyac var. Bakı Sağlamlıq Mərkəzinin əlaqə nömrələrini biz proqramla xarı boyunca təqdim edirik. Siz zəng edin və artıq görürsünüz ekranlarınızı. Bu nömrələrə zəng edərək, bu nömrəyə zəng edərək daha doğrusu siz Fuad doktorun qəbuluna yazıla bilərsiniz. Fuad doktora sualınız varsa burada hal-hazırda canlı efirə bağlamaq istəyirsinizsə 404-11-79 telefon nömrəsinə zəng edərək siz canlı efirə bağlana bilərsiniz. Bax, bu da bizim əlaqə nömrəmiz. Və sıra gəldi çatdı diaqnostikaya. Əgər qapaq xəstəliyi problemi varsa, o və ya bu səbəbin ağırlaşması olaraq və ya anadan gəlmə olaraq var idi, sonradan arta-arta gedibdir və yaxud da söylədiyiniz kimi yaşa bağlı olaraq artıq qapaqların da bəlli bir yaşı var. Onun insan bir 80 il yaşayırsa, onun bir keçdiyi 80 il ömrü var, bir də bətin daxili periodu var, çəkdiyi çox iltihabı xəstəliklər 80 il ərzində insanın sabit şəkildə başına sabit şəkildə qalmır, yəni başına gəlmədiyi qalmır. Çünki hər birimiz bir infeksiya tuturuq, deyilmi? Bakteriyal və viral. Rahatsınız yəqin mənimlə. Belə olduğu tədqiqdə bu şikayətlər olan insanlar müraciət etdilər. Onları nə gözləyir? Təbii ki, ilkin olaraq ətraflı bir həkim müayinəsi şikayətlərin düzgün qaydada dəyərləndirməsindən başlayır və İlk bizə qapaq xəstəliyinlə əlaqəli ipucu verəcək şey adi bildiyimiz auskultasiya müayinəsidir ki, bildiyimiz hamının ürəyin dinlənməsi və burada xüsusi küylərin aşkarlanması təbii ki, o ehtimalı artırır ki, bəli, pasientimizdə doğrudan da qapaq xəstəliyi olma ehtimalı, hətta işin ciddiyyətinə qədər bizə ipucuları verə bilir. Ondan sonra əksər hallarda demək olar ki, bütün dünyada icra olunan şey ürəyin eho müayinəsidir ki, ultrasəs müayinəsi. Doktor, ekokardiografiya haqqında ətraflı məlumat verməyinizi xahiş edəcəm sizdən, amma telefon xəttində gözləyən bir tamaşaçımız var, icazənizlə qəbul edək sualı. Xatirə xanım, salam. Salam. Vaxtınız xeyirli olsun.
Eğer vaxtınız xeyir olsun. Buyurun, siz dinleyelim. Mənim sualım var idi kardiyologumuza. Məndə ürək göynəmə, təng nəfəslik, qapaqda dedi kirəzlənmə gedir. Yaşınız neçədir? 47. Sualınız var mı tamaşaçımıza? Xanımın sualını tam öncə bir... Təngi nəfəsliyim var dedi, sonra... Təngi nəfəsliyi, ən çox da ürəkdə, sinədə göynəmə. Göynəmə var. Aha. Yol yeriyərkən təngi nəfəs olursunuz, sinəniz göynüyor. Məsələn, əvvəllər pilətkəni çıxanda, yəni podiom qalxanda, indi düz yolu gedən deyil olara. Aha. Başqa bir sualınız qapağın var. Qapağın əlaqəli, yəni ki, dəyərləndirmə. Hər hansı bir müayinədən keçmişsiniz mi ürəklə bağlı? Bəli, bəli, keçmişəm, amma irəliləyiş hiss eləmirəm. Sizin ürək qapaqlarınız, ürəyinizin ekokardiografik müayinəsi olunub mu? Bəli, bəli. Olunub. Nə deyilib sizə nəticədə? Qapaqda dedi kirəzlənmə gedir. O dedi indi həkim dili ilə belə başa sala bilərəm, sizi bilmirəm. Deyir, yəni onun ağzı tam açılmalıdır, məndə açılmır. Qapaq darlığı var belə çıxır ki. Aydındır. Başqa sualınız var mı? Minnətdaram, təşəkkür edirəm. Allah şəfa versin. Xatirə xanım, gəlin dinləyək. Xanımın əsas sualında bir məqam diqqət çəkdi mənim üçün. Özəlliklə, hansısa bir irəliləyişin olmamağından bəhs elədi. Siz deyən ki, razısınız ki, bir çox qapaq problemləri olan xəstələrdə rast gəldiyimiz, haradasa bəlkə də biz həkimlərin ucbatından da yaranmış bir yanlış düşüncə var ki, əgər bir insanın qapağı həqiqətən dardırsa, ciddi bir şəkildə qapaq sahəsi azalıbsa, dərman müalicəsi ilə ciddi bir irəliləyiş gözləmək doğru bir şey deyil və əksər hallarda bu onunla nəticələnir ki, pasiyent uzun müddət dərmanları qəbul edir və ciddi bir ümid içində ki, mən bu dərmanlarla müsbət hansısa bir irəliləyiş əldə edəcəm, amma üzərindən illər keçir, həm pasiyentin yaşı artır, həm ürəkdə əvvəl olmayan ağırlaşmalar ortaya çıxır və əgər, məsələn, 5 il əvvəl əməliyyat ehtimalı, əməliyyat göstərişi var idisə, artıq 5 il sonra bu şeylər daha da riskli, daha da belə deyim, az xeyir verəcək formada icra olunur. Onun üçün ilk növbədə xanımın, məncə, əməliyyata ehtiyac olub-olmadığını bir dəqiqləşdirmək lazımdır. Təbii ki, qapaq darlıqlarının dərəcəsi var, yüngül, orta, ağır kimi sadə formada 3-ə bölə biləcəyimiz. Əgər şikayətlər var və qapaq darlığı ağır dərəcəlisə, təbii ki, burada hansısa bir dərman müalicəsindən nəsə gözləmək çox da doğru bir şey deyil. Əməliyyat mütləq şəkildə göstərişdir. Və hələ nəzərə alsa ki, xanım gənc birisidir, bu təqdirdə həm həyat keyfiyyətini daha sürətli yaxşılaşdırmaq üçün və görsənin odur ki, mütləq surətdə, əgər yenə deyirəm, qapağında daralmanın dərəcəsi ciddidirsə, günün birisində onsuz da əməliyyat lazım olacaq. Yəni, bundan qaçış yolumuz olmayacağı üçün mümkün qədər erkən bunu dəqiqləşdirib, əgər əməliyyat ehtiyacı varsa da əməliyyat olunmağa bir mənalı lazımdır. Hər halda Bakı Sağlamlıq Mərkəzinə müraciət edin və orada araşdırılacaqdır. Müayinə mütləq olunmanız təkrar, mən düşünürəm ki, lazımdır. Və diaqnoz çox düzgün qoyulmalıdır. O qapaq darlığı dediyiniz bir problemin də daha ciddi araşdırılması lazımdır. Bir də yanaşı xəstəliklər var, illa ki, qapaq darlığına bağlıdır deyilmədi. Bu fikirlər, canlı efirdə səslənən fikirlər, bunlar subyektiv xarakter daşıyır. Nədən? Çünki hər hansı müayinə icra olunmamış deyilir. Bu sadəcə siz tamaşaçıların suallarını əsaslanaraq buradakı mütəxəssisin rəyidir, fikridir. Düzgün diaqnoz isə müayinələrə əsaslanır. O yüzdən mütləq müraciət etməniz vacibdir. Gəlin, sujetimizi izləyək. Əməkdaşlarımız o cümlədən Fuad doktorun da iş şəraitinə çəkilişlərini artıq hazırlayıblar. Sıra gəldi, çatdı sujetimizi. We'll be right back.
Bəli, biz devam edirik söhbətimizə və qeyd etdik ki, az öncə ekokardiografiya, yəni ürəyin ultrasəs müayinəsi kifayət qədər önəmlidir və bizim bəhs etdiyimiz qapaq xəstəlikləri mövzusunda xüsusilə ön sırada dayanır. Biz söz vermişdik ki, bu haqda Fuad doktorun ətraflı məlumat alacaq. Buyurun doktor. Ekokardiografiya aslında demək olar ki, əhalinin hamının aşağı yuxarı bələd olduğu bir rahat, təhlükəsiz bir müayinə metodudur və təxmini 15-20 dəqiqə ərzində hansısa bir pasiyentə doğrudan da qapaq problemi var mı, yox mu və ya o qapaq probleminin ciddiyyəti hansı dərəcədədir, onun nəticəsində hansısa ürəkdə ciddi fəsadlar baş verir mi, vermir, bunların hamısını aydınlaşdırma şansımız var. Eko ilə əlaqəli gündəlik praktikada rastlaşdığımız iki məqamı sadəcə tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm. Birincisi, bəlkə də az öncə sual verən xanımda olduğu kimi də bir çox hallarda sizlər də şahid olmuşsunuz. Ekokardiografiya olunur, ciddi qapaq darlığı aşkarlanır və pasiyentlər hər ay demək olar ki, eko müayinəsinə gedirlər ki, görüm orada hansısa bir dəyişiklik baş verdi mi, vermədi mi. Bu təbii ki, çox da özünü doğrudan bir yanaşma deyil və qapaq darlığı mexaniki bir problem olduğu üçün burada hansısa bir irəliləyişdən söhbət gedə bilməz. Təbii ki, uzağa başı müəyyən aylar keçdikdən sonra əksinə pisləşmə halları baş verə bilər. Və onun üçün əgər doğrudan da güvənilir bir nəticə varsa ortalıqda, bunu təkrar-təkrar davam elətdirmədən konkret bir nəticəyə güvənib ona görə tibbi qərarların alınmağı lazımdır. Hər ay təkrar ekon olmağının bir faydası yoxdur. İkinci rastlaşdığımız ən önəmli problem ekonla əlaqəli. Məsələn, yüngül dərəcəli bir prolaps aşkarlanır. Yüngül dərəcəli mitral çatışmazlığı izlənilir. Bu da təkrarı olaraq özəlliklə gənc pasiyentlərdə ciddi bir təşvişə səbəb olur ki, 2 ayda bir, 3 ayda bir, 5 ayda bir durmadan təkrarı olaraq eko müayinəsinə müraciət edirlər. O yoldaşlar da çatdırmaq istəyir ki, yüngül dərəcəli prolaps və ya yüngül dərəcəli mitral çatışmazlıq ən az 2-3 il keçmədən hansısa önəmli bir dəyişikliyə məruz qalmaz və onun üçün tez-tez eko olunmağına ehtiyac yoxdur. Reallıq nəyə göstərir? Ehtiyacı olan pasiyentlər, tibbi olaraq ehtiyacı olan pasiyentlər daha az sanki işə diqqət ayırır, nəinki qat-qat yüngül problemi olanlar daha sıx-sıx müraciət edir. İkincisi, eko ilə əlaqəli digər bir nüans nədir? Bu, bildiyimiz sinədən olunan transorakal eko dediyimiz müayinə ilkin müayinədir. Bundan sonra ola bilir ki, bəzi hallarda qida borusundan transezofagial eko dediyimiz qapağı daha dəqiq dəyərləndirmək üçün ehtiyac ola bilər. Və ya stres eko dediyimiz velosiped sürərkən eko icra oluna bilər ki, qapağın darlıq və ya çatışmazlığın dərəcəsi, eyni zamanda onun ürək üzərində əmələ gətirdiyi yükü daha aydın dəyərləndirə bilir. Ki, adətən, əksər hallarda bu müayinələrin nəticəsində artıq %90 problemin adını qoya bilirik və ya hansı bir müalicəyə ehtiyac var, bunu deyə bilirik. Bəzi hallarda ola bilir ki, qapaq xəstəliklərinə əlavə olaraq ürəyin MRT müayinəsinə, ürəyin tomografiyasına ehtiyac ola bilər. Və əlbəttə, bu müayinələr həkim tövsiyəsinin əsasında həyata keçirilir. Düşünürəm ki, istər müalicəvi nöqtəyi nəzərin, istər diaqnostika nöqtəyi nəzərin ancaq və ancaq həkim tövsiyəsinə riayət etmək lazımdır. Yəni, öz başımıza gedək, o müayinədən keçək, görək nə problem var bizdə, sonra gedək hansısa bir qonşuya yazılan bir reseptə aid dərman preparatı qəbul edək. Əsla və əsla yol verilməzdir. Bunu mən vurğulamış oldum buradan və söhbət müalicədən getmişkən, qapaq xəstəliklərinin müalicəsi, az öncə də siz vurğuladınız, bəzi doğru bildiyimiz yanlışlardan da bəhs etdiniz, amma əslində söhbət nədən gedir? Əslində, belə deyək də, qapaqdakı problem ciddidirmi, deyilmi bunu ayırmaq lazımdır. Çünki qapaqdakı ya daralma, ya çatışmazlıq həqiqətən ağır dərəcəli deyilsə, əksər hallarda pasiyentin şikayəti ilə çox da əlaqəli olan problem o deyil. Yanaşı başqa bir məsələdən ola bilər. Və əgər doğrudan da ağır dərəcəli bir qapaq problemindən söhbət gedirsə, bunun az öncə də vurğuladım, dərman müalicəsindən söhbət gedə bilmir, təəssüf ki.
Və bu mexaniki bir problem olduğu üçün ya cərrahi yolla və ya son illərdə artıq getdikcə daha geniş yayılmağa başlayan açıq deyil də qapalı müdaxilələrlə bu problemin, o mexaniki problemin ortadan qaldırılmağı lazımdır. Bunu adətən biz pasientlərimizə bir qapı misalı üzərindən veririk. Qapı açılmadığı təqdirdə bunu bir təmir olunmadan otağa girib çıxma şansımız olmayacağı kimi, qapaqdakı darlıq da əgər doğrudan da əhəmiyyətlidirsə, hansısa dərmanlarla təzyiqi mi tənzimləmək, qanın axıcılığını mı tənzimləmək, digər şəkər və s. bunlar təbii ki, önəmlidir, amma bunların heç birisi qapaqdakı məsələyə ciddi bir müsbət təsir göstərmir. Əksər hallarda gündəlik praktikada rastlaşdığımız məqam iki tərəfi var. Ya çox cavan pasientlər üçün əməliyyat qərarı bir anlamda gözlənilməz olur və təbii ki, pasientlərimiz bundan hardasa imtina eləməyə çalışırlar. Həmin pasientlərə bir həkim olaraq tövsiyəmiz, əgər doğrudan da bu problem varsa, bunun bir an öncə düzəldilməsində fayda var. İkinci, belə deyim də, bu tam tərs istiqamətdə çox yaşlı pasientlərdə və ya yanaşı bir çox xəstəliyi olan, şəkəri olan, insult keçirmiş, böyrək çatışmazlığı və s. xəstələrdə də sıx gördüyümüz hal olduğu üçün onlarda da əksər hallarda risk düşündüyümüzdən, əməliyyat riski düşündüyümüzdən və ya pasient və yaxınlarını düşündüyündən daha aşağıdır. Bunun cərraha müraciət edildiyi təqdirdə və ya kardioloqla məsləhətləşdiyi təqdirdə onsuz da müəyyən risk kalkulyatorlarımız var ki, pasientin göstəricilərinə əsasən əməliyyatdan dərhal sonra və ya 1 ay, 6 ay sonraki risklərini təxmini olaraq öngörə bilirik. İkincisi, əgər açıq əməliyyat risklidirsə belə, mütləq şəkildə kardioloq yoldaşlar əksər hallarda onsuz da qapalı müdaxilə seçənəklərini də pasientlərə ya izah edirlər, ya izah eləməlidirlər belə deyə. Çünki artıq özəlliklə aort qapağı üçün açıq əməliyyata ehtiyac olmadan necə ürək damarına stent taxdığımız kimi bu damarından girib hansısa bir kəsi aparılmadan aorta qapağı da dəyişdirilə bilir və pasient 2 gün sonra normal həyatına, normal iş rejiminə qayıda bilir, yəni əgər işləyən birisidirsə. Yəni, dolayısıyla burada müalicə seçimləri baxımından müalicə həkimi ilə ətraflı danışılmağı lazımdır. Əməliyyatın qəbul olunmaması dərhal artıq tamamən, belə deyək, artıq bir kənarda oturub Allah nə qədər ömür verdiyisə onu gözləmək mənasına gəlməməlidir. Əlavə, bugün üçün Azərbaycanda da getdikcə istifadə sayısı artan TAVI dediyimiz, mitraklip dediyimiz və s. müdaxilələr var ki, bunları vaxtında müzakirə olunmağı şərtdir. Çünki gec qalındığı təqdə artıq bu müalicələrdə çox da özünü doğrultmaya bilir. Təşəkkür edirəm, Fuad doktor. Mən təşəkkür edirəm. Bir daha təşəkkürüm dəvətimizi qəbul edib iştirakınız üçün və faydalı məsləhətləriniz üçün. Studiyamızın qonağı Bakı Sağlamlıq Mərkəzindən dəvətli kardioloq Fuad Səmədov idi. Biz qapaq xəstəlikləri, ürəkdə qapaq xəstəlikləri ilə bağlı söhbətimizi müzakirə etdik. Gerisi artıq sizə bağlıdır. Düşünürəm ki, bu faydalı məsləhətlərdən ancaq və ancaq yararlanmaq lazımdır və müraciət etmək lazımdır. Əlimdəki ənənəvi olaraq bütün həmkarlarımıza, qonaqlarımıza Depovit D3-ün D vitamini qida əlavəsidir ki, o da sizə də belə bir onların hədiyyələri var. Bir daha minnətdaram sizə.